Uzun da gözlemedim ki o mesafeden kapıya zərb indirəcək. Mübariz mərkəzdən topu oyuna daxil etdi. Murad indi müdafiəçilərə keçdi. Qapısını da geri də qoydu. Hələ ki top Muradda da zərbə indirir və heç Azatın qolundan bir dəqiqə çəkmədi. Mübariz Futbol Akademiyası fərqi yenidən minimuma indirdi. Komandan 22 nömrə oyuncusu. Təkrara baxırıq. Mübariz mərkəzdən başladı. Murad 1-2 rəqibini keçirir. Qapısını da geri də qoydu. Topu qapıdan keçirir. Elton Məmmədov 10, Yavuz Quliyev 11, Elcan Qəribli kapitan 19, Artyom Solovyov 30, Eldar Hüseynov baş, Məhsud Tofiq Ümbətov sabah hücumlu Hüseyin qapıya zərb indirilir və 1-0 hesab açılır. Görüşün ikinci dəqiqəsində sabah vətənin qapısına yol tapır. 1-0 baxırıq təkrara. Süleyman ötürdü. Yusif məhsullar ötürmənin sahibidir. Musayev sağdan Yusif rəqibinə keçməyə çalışırdı. Top uzaqlaşdırılır amma 3-0 gözəl qolun şahidi oluruq. Çingiz Məmmədov qüvvətli zərb indirdi qapıya. İzləyirik təkrarı. Komandanın 24 növbət dəfə künc zərbəsini yerinə yetirəcək. Bu dəfə birbaşa topu qapıya göndərir. Gözlər dolu izləyirik. Arxanı Quluzadə Azartın fəal oyuncularından biridir. Meydana sonradan daxil oldu. Nəhayət öz qolunu vurdu. Küncdən topu birbaşa təyin edir. Emin Əliyev küncdən topu oyuna daxil edəcək. Komandanın 9 nömrəli oyuncusu içəriyə hava ötürməsi. Eldar başla zərbə və buraxılan qollardan birinin əvəzi çıxılır. Gözəl zərbə idi. Eminin də ötürməsi yaxşı alınmışdı. Ötürmə tam da ünvanına çatdı. Gözələ qarşısında baş vermişdi. Cavid Səfərov komandanın 4 nömrəli oyuncusu. Görüşdə vurulan ilk qolun müəllifi. Topa yaxınlaşır. Zərbə indirdi bu dəfə. Zərbə və top. Qapıda da Səlim Əliyev Azatın fəal oyuncularından biri topu başla qapıdan keçirir. Səlim Əliyev bu görüşdə olduqca fəallıq göstərirdi Azatın niyyətində. Baxaraq Cavid top canlı səhddən Səlimə qayıdır. Səlim isə baxı yetirir. Deyək bu dəfə Bəşir hansı qərarı verəcək? Bu dəfə uzaq küncü düşündü zərbə yox. Daha bir zərbə qüvvətli idi və tabi oradakı sıfırlar pozulur. Azad 1-0 hesabı ilə önə keçir. 20 nömrəli oyuncu Ömər Əliyev qolun müəllifidir. Təkrarı izləyirik. Sanki Ömər bütün əsəbini bu topdan çıxarır. Mirzə istiqamətini tutmur. Rəqibini keçməyə çalışır amma topu qazandılar. Yusif mərkəzdə oynayır. Ömər. Yenidən Ömər, Yusif sağdan EFA hücumuna davam etdirir. Ötürmə, Yusif istiqamı, Yusif içəriyə doğru ötürmə başla qapıya zərbə və hesab açılır. Elə qolu vuran da Yusifdir, Yusif ötürdü, Yusif vurdu. Komandanın 27 nömrəli oyuncusu Yusif Şəliyev topu başla qapıdan keçirir. Təkrarı izləyirik Yusif Mirzəzadə. Ötürdü, dedim ki Yusif...